إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sual verilir ki, oğlan uşağını çox öpüb qucaqlamaq, təriflər deməkdə bir problem varmı? Yəni, öpmək, qucaqlamaq, yəni bu dinimizdə gəlib, bir problem deyil. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm nəvəsini, yəni öpəndə, balaca bir uşağı öpdüyü zaman və onu bədəvi ərəblərdən birisi görür və deyir ki, mənim 10 uşağım var, onlardan heç birini öpməmişəm. Və onda Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah Teala sənin qəlbindən mərhəməti, rəhməti çıxardıbsa, mən nə edə bilərəm? Və bu da yəni, insanın qəlbində olan rəhmətdən irəli gələn bir xislətdir. Amma bir də bununla yanaşı bir qeydi də etməliyik ki, yəni insanın çox bağlanması da yaxşı hal deyildir. Yəni insanın evlada və yaxud da başqasına, nəvəsinə və yaxud da dünyavi bir mala çox bağlanması, yəni bu da həddindən artıq yaxşı hal deyildir və bu da nəyə səbəb ola bilər və ona səbəb ola bilər ki, onun səbəbi ilə imtihana çəkilsin və yaxud da o bağlandığı uşağın başına bir çox yəni bəlalar, müsibətlər, xəstəliklər gəlməsinə səbəb ola bilər və bununla da Allah Teala ona göstərmək istəyir ki, məndən başqasına çox bağlanma. Çünki qəlb evi, yəni bu qəlb, yəni Allahı tanımaq üçün, Allahı sevmək üçün, tövhid üçün yaradılan bir evdir. Yəni əsas, yəni qəlbdə onlar olmalı, yəni başqa bir şeyi qəlbinə o qədər yəni yerləşdirməməlidir. Deməli, bu özü-özünə problem deyil, hər bir şeyin həddi var. Həddini aşmamalıdır. İnnəmə l-mü'minunəl-ləzînə idə zükirəlləhu və cələt qulubuhum.